Gənc tamaşaçılar teatrın növbəti qastrol səfərində Mingəçevirdə olub. İtalyan dramaturqu Pepino De Filippo'nun Don Raffaello trombonçu əsərini təqdim ediblər. Tamaşa çətin həyat şərtləri içərisində çabalayan musiqiçinin ağır taleyindən bəhs edir. Trombonçu Don Raffaello həm də musiqi alətləri mağazası işlədir. O, eyni zamanda bir neçə opera və baletin də müəllifidir. Səfinliyinin bir addımlığında olan Don Raffaello hər vəclə dözülməz həyatını gizlətmək niyyətindədir. Səhnə əsərində tamaşaçı onun musiqisi operaları ilə deyil, reallığı, ailəsi, ağır məişət həyatı ilə tanış olur. Qeyd edək ki, tamaşanın quruluşçu rejissoru Cənnət Səlimovadır. Səhnə əsərində əməkdar artistlər Şövqi Hüseynov, Gülər Nəbiyeva, Nopəl Vəliyev, aktyorlar İradə Rəşidova, Ramil Məmmədov və Aydın Dəmirov iştirak ediblər. Tamaşa Mingəçevir şəhərinin sənətsevərləri tərəfindən maraqla və xoş qarşılanıb. Müsəlimə Məzadə, İlham Rızayev, Mədəniyyət Xəbərləri.